Ə, salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Eee, bu gün sizə də bir balaca bu mövzuya toxunam. Çünki ə, bir neçə abunəçim məni artıq belə deyərdim, yorublar. Niyə? Eee, müəyyən insanlar ə, bildiyini bilmədiyini yazırlar. Ə, yəni Və <coughs> məsəl üçün mən bundan öncə videolarımda e, düzələr üçün yem bişirdim. Belə də bu qreçka e, düyü, vermişil və içinə duz da atdım. Bir çoxları yazır ki, yəni əvvəl də yazırdılar. Mən e, də burada bişirib verəndə də içinə duz atırdım. Ay, biri yazır ki, ziyanlı cücüyə, biri yazır ki, lazım deyil. Biri yazır, su tələbatını çoxaldır. Duzatmaq olmaz filan beş məkan. Ə birincisi mən özümdən şey bunları ixtira eləmirəm. Mən bax hələ bir çox kitablarımı tapa bilmədim. Ancaq bunları tapmışam. Yəni bunlar töyğə baxmaqdır. İndi mən bir-bir toxunacağam ə yanın yəni, bir çoxları bildiyini də bilmədiyini də orada yazırlar. Ə, birincisi düzdür, mənim ə, belə deyərdim peşəm, yəni mən baytarlıq universitetini bitirməmişəm. Mən iqtisadiyyat universitetini bitirmişəm. Ancaq bir həvəskar olaraq ə, və belə deyərdim, peşəkar olaraq çünki uşaqlıqdan mən baxıram artıq 20 ildən çoxdur ki, mən bu quşçuluğun içindeyim. Yəni buna baxıram. Və buna baxmayaraq da Mən müəyyən sahələrdə işləmişəm. Ə, həmçinin 1, 2, 3 il ə, belə deyərdim, iş axtarırdım. Yox idi və 1, 2, 3 il mən getdim quşsuluq fermasında işlədim və orada bir çox baytarlarla ə, belə deyərdim, daha danışırdım, məlumatlar alırdım. Yəni Azdan çoxdan başım çıxır. İndi bir çoxları belə yazır, bir çoxları elə yazır. Yəni əziz izləyicilər, bax bu qarşımda siz kitablar görürsüz. E, yəni mən bu kitabların çoxunu oxumuşam. Hələ mən burada çoxunu tapa bilməmişəm. Yəni ə bir çox kitablarım var ki, quzların baxılmağı, ördəklərin, səsli ördəklərin, onsuz da var bütün belə deyək də quş quşlarla bağlı, yəni töyök, hinduşka, ördək, quz və digər həmçinin ə, belə də digər-digər quş quşlarla bağlı. Yəni hələ biz 4-5 kitabımı tapa bilməmişəm. Mən hara qoymuşam? Yəni bunlar ə, yarısıdır. Və əziz izləyicilər, yəni İndi mən digə açmaq istəyirəm. Yəni mən çoxunu özümdən ixtira eləmirəm. Bax, yəni çoxlarını oxuyuram. Bax, buradan məlumatları alıram. Yəni bax görürsüz, toyuqlar haqqında var, çesarkalar haqqında, hinduşqalar, ə sonra buna fazand azərbaycan da buna bilmirəm nə deyirlər. Yəni və indi burda bütün heyvanlar haqqında zaddadı məlumatlar, yəni doğşanlar, ondan sonra öbdəyə bax, quzlar haqqında, ördəklər haqqında, yəni ə, məlumatlar var. Ondan sonra bax burda lal ördəklərin baxılma qaydasıdır. Necə baxılır. Sura bax burda deməli bax bu kitabda görürsüz də Domashnaya ptitsa ev quşlarının paroda razvideniya, sozidzhaniye, ukhod yanı yəni, hər bir ə, şeyi var. Burda həm baxma qaydası, həm cinsi haqqında, həm ə, necə onlara qulluq eləmək, yəni bax qazlar, toyuqlar, hər bu hit toyuqlar deyirlər. Yəni bax içində də görürsüz bax toyuqların cinsiyyəti haqqında ə, məlumatlardır. Sonra baxdıqda Görsünüz, ə görürsüz. Hə. 80 xan, belə deyək də, tsisar ka deyirlər, amma onun haqqında məlumatlardır. Bildirsin haqqında. Ə, sonra hətta bax göyərcin haqqında da burada məlumat var. Ə, yəni bütün quşlar haqqında bax burada məlumatlar var. Necə baxılır? ə necə qulluq olub bax hit toyuğu belə də hinduşqa haqqında, ondan sonra ördəklər haqqında, lal ördək haqqında, ə, bax muskus nayutka, yəni bunlar şey deyirlər, sonra çorno bela qruda kışqıran ördəklər haqqında var. Yəni hər bir şey haqqında burada bax quzlar haqqında və s. Yəni bu da okistota həmçinin ə, burada da toyuqlara necə baxılır. Bax yəni bunların hamısını mən oxumuşam azdan çoxdan başım çıxır. Hətta indi özümü tərifləmək kimi olmasın. Bir çox baytarlar heç mənim qədər bilmirlər. Və görürsüz, burada digər məlumatlar var. Yem qavları haqqında, quşların baxılma qaydaları və s. yarə. Yəni bax burada bir çox şeylər var. Yəni düzən neçə günə çıxır və digər məlumatlar burada var hamsında. Ördəklər haqqında zətdən. Amcinin bax bu da sədijani razvideni. E, ya yəni, nə bax bu da, burada da bir çox e, məlumatlar var. Məsəl üçün e, hindu şqanı basıranda belə eləmək olar, qavağın yeminli suyunu qoymaq. Yəni bir çox belə xırdalığından tutmuş e, hər bir şey məlumat burada var. E, və bir çox quşlar haqqında e, yarandığı yer və digər. E, Və hantanın bax belə bir cücüyə baxılma var. Burda e, tək cücüyə yox, bir çox. Yəni bax bunların hamısını e, mən oxumuşam. Bax görürsüz nə? Belə. Sonra bax burda digər e, məlumatlar var e, töyüklər haqqında. Yəni bax görürsüz də bu başdan baxaq. Bax burda hər bir töyük haqqında məlumat var. Bax görürsüz indi mən gələcəkdə bunlar haqqında da sizə danışacağam. Yəni bax burdan məlumat. Yəni mən oxuyub məlumat verirəm, yoxsa ağzıma gələni, fikrimə gələni danışmıram. E, bax görürsüz. Və e, burada yuvaları haqqında, onunsa xəstə toy olanda arxası necə olur, e, nə bilim, yəni bir çox məlumatlar var burada. Hansı misaçın yemləri vermək olar. Və burada var e, sularına nə qatmaq, sonra bax hansı e, yeməklər ən çox ötəminə bax brokoli idi, e, makarondu, düyüdü. Yəni bax belə şeylərdir. Ə, yəni burada hər bir şey töyə haqqında. Bax, töyuğun ən yaxşı yumurtlayan töyü necə seçmək olar? Bax, 3 barmaq əgər arxasında olsa. Yəni bu haqlarda mən sədanız qənədini necə kəsmək lazımdır töyuğun, amma sonra töyuğun yumurtasının ne, necə hiss olunur mayalıdır, hansı yumurtda təzədir. Yəni bax bunlar haqda mən gələcəkdə yeni-yeni videolar çəkib sizinlə paylaşacağam. Yəni burada hər bir şey var töyr nədir, bilmək olar, xəstədir, nədir? Bax, ondan sonra pitə qarşı, bax, çox sual olur. Pitə qarşı ə, hansı dərmanları vermək olar? Ağıl olmaz olanda da belə bizə toz kimi yığılanda onda nələri etmək olar? Ondan sonra bax xəstə töyğun nəcizi belə olur, sağlamın kimi. Yəni bax bunların hamısını mən oxuyuram və azdan çoxdan məlumatım var. Və sonda əziz izləyicilər, yəni bu mənim yarım kitabım. Hələ yarsını tapmamışam. Burada nədir? Paroda kur, yəni toyuqların cinsi. Bir abunətim yazır, məni çox əsəbləşdirir. Də dost iki abunətim. İndi toxunacağam onlara da. Biri yazır ki, ay bu toyuqlar haqqında yalanan məlumatlar vəsən biri flan qədər yumurtda verir, biri nə bilim nə qədər yumurtda verir. Birinin çəkisi bu qədər olur. Yəni birincisi mən yalanan məlumatlar vermirəm. Yəni bunları oxuyub verirəm. İkincisi isə ə, əgər mə iləmsə tök haqqında ə, internet indi elə dövrdə yaşayırıq, internetlərimizin altdadır, girib baxa bilərik. Yəni girin internetdə baxın, görüm mən səhv məlumat verim yoxsa yox. Heç mənim məlumatımda bu kitablar olmasa belə mən ə, belə deyərdim, məlumatları internetdən də götürüb verə biləndə hər din haqqında yazılır. Bax bu kitab məndə çoxdandur artıq 20 ilə yaxındı 2000-ci ildə almışam. 2019-cu il idi. Bax, burada bütün cinslər haqqında məlumat var. Bax bu toyuqlardır. Bax görürsüz? Bax, deməli bu şey toyuqudur. Astrolorp. Bax görürsüz, toyuq belə olur, horozu belə olur, cücəsi belə olur. Və sonra bax burada adreska sir bristaya var. Ə, yəni xoruzun cücəsi, yumurtası, yəni hər şeydə də bax yazılır. İlə nə qədər yumurtda verir. Bax burada afc ürəy. Deməli hə burada bu şeyin bəxt dediyim Astravorpun şeyidirə bilim. O tilçidir, rəngidir. Bu onun cücəsidir. Yəni bax burada da məlumatlar yazılır. Bax indi bura rus dilində yazım. İndi o baxanlar bilər ə bax toyuqları 2 kilo 700ə kimi ət verir, xoruzları 3 kilo 600ə kimi. Ondan sonra ilə 200 yumurtda verir. Yumurtdanın qramı 56, 57 qram olur. Vəsailə də, yəni bax burada o haqqında məlumatlar yazılıbdır. Bax bütün hansı dövlətdə yaranıb. Vəsailə, yəni bax bu cinslər haqqında bax görürsüz, bu cinslər haqqında hərəsi haqqında məlumatlar var. Bax bramalardır. Görürsüz, bax, hətta mən e, bramalar haqqında məlumat vermişəm ki, ağ bramalar e, e, bu qədər yumurtlayır. Bax, ağ bramalar demək əzizlədirlər. E, bax, ilə 100, 110 yumurtda verir. Ancaq bu qara bramalar, bax görürsüz, brama tündnə, o svetlayad, bu e, çornaya, tündnədir. Belədir. Bax, onlar isə 120 verirlər. Hətta bax bunlar ə, ağlardan çox olur çəkdi. Bax görürsüz. Ağın pərəsi 3 kq kimi olan bu bunkü 3 kq yarım. Ondan sonra bunun xorzu 4 kq kimi bunküdür. Yəni yarım kilo bolundan çoxdur həm içinin yumurtası da bu qaraların. Yəni bax belə-belə yazırlar ki, ay ə nə bilmə nə bilə Brahma hamsa eynidir sadəcə rəkləri ayrıdır. Onların ə, fərqi nədədir? Yəni bax burada da qırmızı haqqındandır. Gələcəkdə qırmızı haqqında da şey eləyəcəm. Yəni gıc-gıc üzr istəyirəm suallar və şeylər yazırlar. Ona görə çox əsəbləşə. Bax burada yatanlar haqqında məlumatdır. Ondan sonra digər ə toyuqlar bax görürsüz lüt boğaz qalışeyniy nənə bax belə çilçilli lüt boğazın xoruc cücəsi yəni cürbəcür cinslər haqqında burada bax beləcə məlumatlar var hələsin cücəsi müxtəlifən sonra kucinskaya yubileynaya ə, nə bilim cürbəcür yəni bax khokhinxim şeyləri cinsi haqqında Hamı səbəb var bax, burada hər cinsə aid e, şeylə xoruzları, toyuqları, nə qədər yumşaqdırlar, nə qədər verir, qaralarlar, e, bu kürrəkləri ağlar və s. <laughs> yəni hər bir məlumat burada var. E, Çəkisi barədə, yumurtda baxmır. Ondan sonra bax bu cins. Bir abunətim spor elir ki, bu cinsdə məndə var. Bu Laman Browndur. Bax əzizim, bu Laman Brown döyüb Qırmızı, belahvostay, qırmızı, ağ quyruq, yəni bu başqa cinsdir. Bunun yurdu İncil tərədi. Ancaq Lambranun yurdu Germaniyadır, yəni Germaniyada onu yaranıbdı o cins. Bunun toyuqları bizə o şo xoruzları Lambranun ayrı rəngi olurlar. Ağ olurlar, qanadları qırmızı. Yəni bu başqa cinsdir. Mən o sizə danışmışam bunun haqqında elə bil <coughs> qırmızı-ağ quyruq. Yəni bu başqadır. Bu Laman Brown deyil. Yəni bax burada spor eləyirlər. E, yəni bax bu chirpi toyuqları haqqında, sonra Langshan, yəni digər e, sonra Ligoren var, bax burada. Və əsəri heyratı haqqında. E, sonra bir abunətim də yazır. E, belə çərçivədən çox çıxıb yazır. E, yazır ki deməli orada mən liqorun haqqında məlumat vermişəm. Yəni oxuyub vermişəm, özümdən verməmişəm. Orada yazılmışdı ki, misal üçün liqorun töyoxları ilə F şəraitində baxanda 200, 250 verir. Ancaq fermada, yəni vitaminlər sahəsində sayəsində, üzr istəyirəm, hardasa 300, 375 yumurtda verirlər. Yəni bu ə, belə deyim, orada yazılmışdı. Mən də fikir vermədim, oxudum. Bəlkə də indi orada çapda səhv gedib və yaxud bəlkə də elədir. Yazıb ki, özünü gülüt gününə qoyma. Ə, i̇ldə 365 gün olur. Mən də demişəm 375. Yəni mən əzizim oxuduğumu demişəm. Orda ola bilsin ki, ya çapda səhv gedibdi, ya da ki, məndə bax ə fermadan bir dəfə toyuq gətmişdim. Allah hamd olsun dedim, gündə 2 dəfə yumurtlayırdı. Yəni necə? Səhər-sər 6-da yumurtlayırdı, bir də axşam saat 8-də. Yəni 3 gün, 4 gün elə yumurtlayırdı bir 10-15 gün yumurtlamırdı. Təzədən bir də 2-3 dəfə əri oldu. Yəni 2 dəfə elə bil ki, elə yumurtla, yəni 8 dəfə yumurtdu. 4 gün yumurtladı, dayandı. Bir 10-15 gün keçəndə bir də yumurtla. Surocu normal töyüx kimi, eee, günaşırı və ki, gündən 2-2 gün yumurtdu, bir gün fasilə. Yəni belə ola bilər. Ola bilsin ki, orada gündə də yumurtlayır. Yəni saniyə o da deyir rekordları qırıb ömürdə bir dəfə olubdu. İndi onu mən nə yazıblar onu oxuyuram. Ola bilsin orada da səhifə yazıblar. 315 olubdu. 75 üçün mən də fikir verməmişəm, onu oxumuram. Yəni yəni xoşdur gəlməyən montaj ustası. Gedib başqaları kim ki düzgün məlumat verir, onların kanallarına baxa bilər. Amma inanmıram mənim qədər düzgün məlumat və bu qədər şeylər verən kanalı tapa bilərsiz. Nə Azərbaycanda, nə Rusiyada, nə də Türkiyədə, nə də ki xarici ölkələrdə. Və sairə. Bax görsən burada da bu cinslər haqqında başı pompolu deyə sonra bu cins haqqında, favorol haqqında məlumat var. Və sarı, yəni bax burada məlumatlar var. Həmçinin bax burada o duz haqqında da. Mən deyəcəydim baba, burada görürsüz diləyi dəyənə. Bax burada cücüyəklərə buca montaqdan vaxt azqalıqdır. Baba, burada görürsüz sol. Cücələrin yeminə duz qatılmalıdır ən az tamaşaçılar. İndi müəyyən insanlar məni çox əsəbləşdirir, nə gəldi yazırlar. Ona görə demək istəyirəm ki, duz da verməyə ular, bu cinsləri də mən oxuyuram. Hələ mənim bir dən kitabım var, orada 200 dənə cins haqqında məlumat var. Tapanmıram onu. 2-3 dən kitabımı tapa bilmirəm. İnşallah tapıb onlar haqqında da məlumat verəcəyəm. Yenə də ə, kanalımı izləyin. 2-3 günə gözəl bir xəbərlə qarşınıza gəlirəm. Kanibalizmə son bir çox kanallarda, hətta Azərbaycan kanallarında deyildilər ki, bu kanibalizmə müalicəsi yoxdur. Amma mən onun müalicəsini tapdım. Eee o o, o müalicəni siz nə türk, nə rus, nə Azərbaycan kanallarında tapa biləcəksiz. Nə isə izləyin bu həftəki sağa baxıb bir süün o video gələcəkdir. Yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun və bizi izləməyi unutmayın. Eee nə də suallarınız var, verin. Hər kəsə təşəkkürlər. Çox sağ olun əziz dostlar.